İşğalçı Rus ordusu Xarkov şəhərinin Saltovka yaşayış massivində yataqxanaya kalibr qanadlı raketlə zərbə endirib. Məlumatı Telegram kanalında Xarkov vilayətinin hərbi administrasiyasının rəhbəri Oleg Sinegub yayıb. Raket zərbəsindən sonra binada yanğın baş verib. Hadisə nəticəsində azı 6 dinç sakin öldürülüb, 16-sı yaralanıb. Zərər çəkənlərinin sayının artacağı gözlənilir. Один 200 уже есть. Пожар еще. Дом вот полностью разрушен. По людям не понимаем, сколько. Вот вимкнули пожежники світло. Повністю вщент розрушена будівля. Один 200, один 300 наразі. Свідки кажуть, що людей в гуртожитку було дуже багато.